Hal-hazırda tələbələrin köçü ilə bağlı tələbələr təxminən sentyabrın 15-dən 16-dan başlayacaqlar yataqxanalarda yerləşməyə. İlk dəfə təhsil başladığına görə bir həftə bizim üçün belə deyək, tanışlıq həftəsi olacaq. Ənənəvi biraz təhsil tədrisdən fərqli olaraq. Niyə görə? Çünki yəni Xankəndi şəhərində bu uzun fasilədən sonra yəni bu universitet 1969-cu ildən fəaliyyət göstərib və Qarabağ Universiteti yəni müəyyən mənədə fəaliyyətə başladığı üçün orada həm şəhərlə bağlı, həm ümumiyyətlə təhlükəsizlik məsələləri, müxtəlif məsələlərlə bağlı tələbələrə bir həftəlik tanışlıq təşkil olunacaq və tədris 23 sentyabrdan başlayacaq. Həmçinin Türkiyə-Azərbaycanda da oxşar deməli ssenari tətbiq ediləcək. Əlavə təqaüdlərlə bağlı indi biz tələbələrin tam qeydiyyatdan bitməsini gözləyirik. Çünki bu saylara bağlıdır. Bildiyim qədərilə 99% tələbə qeydiyyatdan keçib orada. Daha doğrusu bu bitibsə onun belə deyək də əksəriyyət tələbələr gəlib, heç bir imtina saylarımız orada yoxdur demək olar. Amma bunu araşdırdıqdan sonra və tələbələrin ehtiyaclarını öyrəndikdən sonra, çünki bugün bütün tələbələr hər biri təqaüd alır orada, yataqxana da bu təqaüdün içində ödənilir. Ona görə yəni tədris ili başlayanda bu saylara baxıb əlavə yəqin ki bu məbləğ deyək 100 manat civarında, 150 manat civarında olacaq. Bir də xeyli sayda bəzi özəl şirkətlər də tələbələrə əlavə təqaüdlərin verilməsi təşəbbüsünü göstəriblər. Onlara təşəkkürümü bildirirəm ki bu deməli təqaüdlər də adlı təqaüd olaraq tələbələrə veriləcək.